Salam dəyərli Hüsn TV izləciləri, hər birinizi salamlayıram. Səsləmən siyasi bloqer Orxan Ağayevdir. Sizə bu günlər icra baytısı, şam icra baytısı, bayram səfəri haqqında danışacağam. Hamısı onu Qara Bayram kimi tanıyır. Çöl qabanı. Bu çöl qabanı yenə də başlayıb çaşmağa. İndi biz onu bu videoda açıqlayacağıq. Deməli deyib ki, sosial şəbəkələrdə olan insanlar çordu. Mən onlara hesabat verməliyəm. Yəni mən bir Azərbaycanın məmuruyam. Mən yaxşı bilirəm ki icra baytısı hansı abizayt istivaları öhdələyir, yəni yəni öz üzərinə götürür və necə işləyir. Ağ hə, çörqabanı. Əlbəttə ki Sən yaxşı bilirsən ki, insanları necə şərhləməli lazımdır, insanların biznesini necə əlillənməq lazımdır, insanları necə şərliyib tülməyə basdırmaq lazımdır və necə korrupsiyaya yol oxmaq lazımdır. İnsanların haqqlarını yirməli lazımdır. Hə, i̇tbalası, hə, bayram, sənin varvı, yoxluğu, hamısı, hamısı Haramzadədir. Çünki sən oğrasan, sən bir qeyrət, şaxsən Avri Paşa evinə, babələqancına qardaşsınız. Yəni dostluq göstərdimsən kimsə. Ay bir qeyrət, bir namus. Sənə kim ixtiyar verib ki, çöl qabanı, sən sosial şəbəkələrdə səni tənqid edən insanlara kördü desəsən, nə bilim onlara artıq bir kəlmə işlədəsən. Ay bic bala Ay atasını tanımayan oğraş, sən əla öz dalığının qorxusunda Şuşa'ya gedib ziyarət edə bilməndin. Ana, səndən icra başçısı yox ha. Allahıma and olsun, səndən zibil yığan da olmaz. Sənin kimi çöl qabayınların, püyünləri bu rejim əllərində saxlayır, çünki sən onlara lazımsan. <laughs> sənin kişiliyin və sənin qeyrətinə, sənin namusuna bütün Azərbaycan xalqının qeyrətli oğulları saplasın. Necədir? İndi ləzzət edir sənə? sən bilginə görə bir dənə Azərbaycan vətəndaşını sən təqdir eləsən, bloqerlər burdan çıxıb peçinə bir dənə odun qoyacaq, bütün var yoxu ştat qol düzəcək o trasa. Ağıllı olun. Ağıllı olun, çaşmayın bu xalqa qarşı. Bu xalqa qarşı kim çaşırsa, o zaman aşırdacağıq biz onları. Çünki bu xalqın digə bilmədiyi sözləri sizə bloqerlər deyir. Sizin peçinizə pazı bloqerlər qoyur. Ona görə də siz it kimi bizdən qorxursunuz. Qorxacaqsınız da. Hələ bu harasıdır. Hələ biz Azərbaycana da gələcəyik. Onda dizinizi atacaqsınız xalqın qarşısında yerə. Çünki biz Azərbaycanda demokratiyanı qurmaq istəyirik. Hər bir Azərbaycan vətəndaşının yaşamaq hüququ var. Ay bayram, ay uğraş, sənin kimi bi şərəflər isə öz oğullarının arvadının bir yerinə soxdular dedilər ki siz getməyin müharibəyə pıs sənin kişi liyin və qeyrət və şərəfsiz oğraş sən hələ özümü insanmı sayırsan ayna adam ay bir şərəf oğraş